Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Dilarə Səlim təqdim edir. Xəbərin etibarlı mənbəyi, ASTV Xəbərin əsas buraxılışı efirdədir. Ölkədə və dünyada baş verənlər haqqında anonslardan sonra. Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar Bakıda ümumxalq yürüyüşü keçirildi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yürüyüşdə iştirak etdilər. Bizim xalqa qarşı soyqırımı kimi vəhşi bir yola düşmək artıq mövcuddur. Ulu öndərin qərarı ilə faciəyə verilən ilk hüquqi siyasi qiymət dünya ölkələrinə presedent oldu. Xocalı soyqırımı dünyanın gözü ilə faciə qurbanları xarici ölkələrdə də anıldı. Amansız qatillərin sonuncusu öz cəzasını alana qədər Azərbaycan dünyadan Xocalıya ədalət tələb edəcək. Qanlı gecənin ən balaca şahidləri dərdlərini də özləri ilə böyütdü. Cəhənnəmi görüb gələn adamam mən. Ölmüş anasını döşünəməz üçün donmuş uşaq o uşaq mənə. Onlar 25 nəfərdir. Eyni yaddaş, eyni dərd birləşdirir onları. Gülləbaran altında Xocalıdan meyitləri daşıyan pilotların qan yaddaşı. Pilotlar gördükləri mənzərədən dəhşətə gəldilər. Pilotlar 30 ildən sonra qisas hisslərini ASTV xəbərlə bölüşdü. Bizim şəhidlərin qanı yerdə qalmadı. Qarabağ, eta Azərbaycan. İndi isə təfərrüatı ilə 20-ci əsrin ən dəhşətli faciələrindən olan Xocalı soyqırımından 30 il keçir. Bununla əlaqədar bugün Bakıda ümumxalq yürüyüşü keçirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yürüyüşdə iştirak ediblər. Bugün 20-ci əsrin ən dəhşətli qırğınlarından biri olan Xocalı soyqırımından 30 il ötür. Xalqımız Xocalı soyqırımı qurbanlarının xatirəsini ehtiramla yad edir. Artıq Xocalı soyqırımının anım günü Azərbaycan xalqının birliyinin, milli təəssüfkeşliyinin simvoluna çevrilib. Bugün xalqımız Bakıdakı Ana Harayı abidəsini alnı açıq, başı uca ziyarət edir. Çünki düşməndən bütün şəhidlərimiz kimi Xocalı soyqırımı qurbanlarının da qisası alınıb. Prezident İlham Əliyevin dediyi kimi, biz onların cavabını döyüş meydanında verdik. Bütün şəhidlərimizin qisasını aldıq, onların qanları yerdə qalmadı. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Şanlı Azərbaycan ordusunun 44 günlük vətən müharibəsindəki parlaq qələbəsi 2020-ci ili Azərbaycan tarixinə zəfər ili kimi yazdı. Güclü siyasi iradə, möhkəm iqtisadi potensial, qüdrətli ordu, xalq lider vəhdəti, cəmiyyətdəki böyük ruh yüksəkliyi, vətənpərvərlik, əzmkarlıq tarixi qələbəni təmin etdi. 30 illik həsrət bitdi, torpaqlarımız mənfur düşmənin işğalından azad edildi. Ərazi bütövlüyümüz təmin olundu. İndi üç rəngli Azərbaycan bayrağı işğaldan azad edilən torpaqlarımızda, Füzulidə, Cəbrayılda, Qubadlıda, Zəngilanda, Ağdamda, Laçında, Kəlbəcərdə, Şuşada dalğalanır.
Azərbaycan xalqı Xocalı soyqırımını heç vaxt unutmur və unutmayacaq. Bugün 30 il əvvələ qayıdır. Bu amansız soyqırımını, onun günahsız qurbanlarını yenidən yad edirik. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələri keçmiş Sovet ordusunun Xankəndi şəhərində yerləşən 366-cı motoatıcı alayının iştirakı ilə Xocalıda dəhşətli soyqırımı törətdi. Ümumiyyətlə, son iki əsrdə erməni millətçiləri tarixi Azərbaycan torpaqları hesabına mifik Böyük Ermənistan ideyasını gerçəkləşdirmək məqsədi ilə ardıcıl şəkildə xalqımıza qarşı terror, kütləvi qırğın, deportasiya və etnik təmizləmə siyasəti aparıblar. Xocalı soyqırımı erməni millətçiləri və onların havadarlarının Azərbaycan xalqına qarşı həyata keçirdiyi soyqırımı siyasətinin ən qanlı səhifəsidir. Dünyanın gözü qarşısında baş vermiş, qəddarlığı və amansızlığı ilə fərqlənən bu ağır cinayətə görə siyasi hüquqi məsuliyyət birbaşa Ermənistanın o zamanki rəhbərliyinin üzərinə düşür. Xocalı erməni silahlı birləşmələrinin ölkəmizə təcavüzünün kulminasiya nöqtəsidir. Erməni faşistləri aylarla mühasirədə saxladıqları bu dinç şəhəri öz havadarları ilə birgə bir gecənin içində yerlə yeksan etdilər. Dinç əhaliyə amansızlıqla divan tutuldu. 613 nəfər qətlə yetirildi. 1275 nəfər girov götürüldü. 150 nəfərin taleyi hələ də məlum deyil. Qətlə yetirilənlərin 63 nəfəri uşaq, 106 nəfəri qadın, 70 nəfəri ahıl qocadır. Hərbi təcavüz nəticəsində 8 ailə tamamilə məhv edilib. 25 uşaq hər iki valideynini, 132 uşaq isə valideynlərindən birini itirib. Soyqırımı zamanı 56 nəfər xüsusi qəddarlıqla öldürülüb. İnsanlar diri-diri yandırılıb, onlara ağla sığmaz işgəncələr verilir. Xocalıya qədər də ermənilər Qarabağda azərbaycanlılara qarşı kütləvi qırğınlar törətmişdilər. 1992-ci il fevralın 12-sində Şuşanın Malıbəyli və Quşçular kəndlərində törədilmiş qarət və qırğınlar nəticəsində təkcə Malıbəyli kəndində 50 nəfər öldürülüb, onlarla insan yaralanıb və əsir götürülüb. 1992-ci il fevralın 17-sində Ermənistan Silahlı Qüvvələri və Xankəndidəki 366-cı motoatıcı alayın Xocavənd rayonunun Qaradağlı kəndində törətdiyi qırğın nəticəsində kəndin hər 10 sakinindən biri şəhid olub. 104 nəfər və müdafiə dəstəsinin 15 üzvü əsir götürülüb, onların 80 nəfəri qətlə yetirilib. Öldürülənlərdən 10-u qadın, 8-i uşaqdır. Ümumilikdə Qaradağlı 1988-1992-ci illərdə 305 dəfə düşmən hücumuna məruz qalmışdı. Bu, Xocalıya aparan yolun
başlangıcı idi. Qaradağlı faciəsinə, amansızlığın miqyasına görə ikinci Xocalı da deyirlər. 7000 əhalisi olan Xocalı isə Dağlıq Qarabağda ən böyük yaşayış məntəqələrindən biri olub. Xankəndidən 10 kilometr cənub-şərqdə, Qarabağ dağ silsiləsində və Ağdam-Şuşa, Əsgəran-Xankəndi yollarının üstündə yerləşən Xocalıya 1990-cı ildə şəhər statusu verilmişdi. Elm ədəbiyyatda Xocalı, tarixən Azərbaycanlıların məskunlaşdığı Xocalı Gədəbəy mədəniyyətinin mövcud olduğu yurd yeri kimi göstərilir. Erməni vandalları bu qədim Azərbaycan torpağındakı bütün tarixi abidələri də işğal dövründə talayıb məhv ediblər. Yerləşdiyi ərazi, mövcud infrastruktur və iqtisadi əhəmiyyətinə görə strateji məkan olan və buna görə də ermənilərin diqqətini cəlb edən Xocalı, Ermənistan-Azərbaycan münaqişəsi başlayandan düşmən üçün əsas hədəflərdən birinə çevrilmişdi. Qarabağdakı yeganə aeroportun Xocalıda yerləşməsi, Xocalının ermənilər üçün nə qədər böyük əhəmiyyət kəsb etdiyini sübut edir. Erməni silahlı dəstələri Xocalı plazdarmının məhv edilməsini, buradan keçən Əsgəran-Xankəndi yolunun boşaldılmasını, aeroportun ələ keçirilməsini qarşıya məqsəd qoymuşdular. Ermənilər bu amansız soyqırımı ilə Azərbaycanlıların gözünü qorxutmaq, xalqımızın mübarizə ruhunu sarsıtmaq istəyirdilər. Sonradan Ermənistan rəhbərliyində təmsil olunmuş şəxslər də bunu açıq şəkildə etiraf etdilər. Münaqişənin əvvəlindən 1991-ci ilin oktyabrından Xocalı mühasirəyə alınmışdı. Şəhərə aparan bütün avtomobil yolları bağlanmışdı. Yeganə nəqliyyat vasitəsi yalnız vertolyot idi. Xocalıya sonuncu vertolyot isə 1992-ci il yanvarın 28-də indi. Şuşa səmasında mülki vertolyotun vurulması, 40 nəfər Azərbaycanlının həlak olması ilə şəhərlə hava əlaqəsi də kəsildi. Yanvarın ikisindən Xocalıya elektrik enerjisinin verilməsi dayandırılmışdı. Şəhər sakinləri ancaq öz fədakarlıqları və qəhrəmanlıqları sayəsində dayanır, müqavimət göstərir və yaşayırdılar. Şəhər çox az sayda avtomat və ox tüfəngləri ilə silahlanmış yerli özlü müdafiə dəstəsi, yerli milis qüvvələri və milli ordunun kiçik heyətli döyüşçüləri tərəfindən müdafiə olunurdu. Fevralın ikinci yarısından başlayaraq, Xocalı erməni silahlı dəstələri tərəfindən mühasirəyə alındı və hər gün topların, ağır texnikanın atəşinə, erməni dəstələrinin həmlələrinə məruz qaldı. Şəhərə amansız hücuma hazırlıq fevralın 25-də axşam Sovet ordusunun 366-cı alayının
hərbi texnikasının döyüş mövqelərinə çıxması ilə başladı. Xocalıya hücum tanklardan və zenit toplardan açılan 2 saatlik ateşten sonra həyata keçirildi. Şəhərə 5 istiqamətdən hücum edildiyinə görə, əhali Əskəran istiqamətində qaçmaq məcburiyyətində qalmışdı. Amma tezliklə aydın oldu ki, bu da məkirli hilə imiş. Erməni silahlı dəstələri Naxçıvanik kəndi yaxınlığında əhalinin qarşısını kəsdi və onları gülləbarana tutdu. Qarlı aşırımlarda və meşələrdə taqətdən düşən insanların çoxu məhz Əskəran Naxçıvanik düzündə xüsusi qəddarlıqla qətlə yetirildi. Həmin dövrdə xaricdə nəşr olunan qəzet və jurnallarda soyqırımının miqyasını əks etdirən kifayət qədər məqalələr dərc edilmişdi. Xocalı soyqırımının dəhşətlərini onun şahidi olan xarici kütləvi informasiya vasitələrinin nümayəndələri detallı şəkildə əks etdirmişdilər. Fransanın Croix l'Evenement jurnalı yazırdı ki, ermənilərin Xocalıya hücumları nəticəsində bütün dünya eybəcər hala salınmış meyitlərin şahidi oldu. İngiltərənin Sunday Times qəzeti erməni əskərlərinin çoxlu sayda insanı məhv etdiklərinə dair məqalə dərc etmişdi. Nüfuzlu Financial Times qəzeti 9 Mart 1992-ci il tarixli nömrəsində ermənilərin Ağdama tərəf gedən Xocalıları güllələdiyini yazmışdı. Times qəzeti isə çoxu tanınma sala salınmış, təhqir edilmiş meyitlərin olduğunu, körpə qızın ancaq başının qaldığını bildirmişdi. Rusiyanın İzvestiya, Fransanın Le Monde qəzetləri də faciə ilə bağlı oxşar xəbərlər dərc etmişdilər. İngiltərənin hadisə yerində olan Fundmen News teleşirkətinin jurnalisti isə reportajında bildirmişdi ki, Xocalıdakı vəhşiliklərə dünya ictimaiyyətinin gözündə heç nə ilə haqq qazandırmaq olmaz. Beləliklə, Xocalı soyqırımını törətmiş ermənilərin və onların havadarlarının hərəkətləri insanlığa qarşı cinayət olmaqla yanaşı, həm də insan haqlarının kobud şəkildə pozulması, beynəlxalq hüquqi haqların, Cenevre Konvensiyası, Ümumdünya İnsan Haqları Bəyannaməsi, vətəndaş və siyasi hüquqlar barədə beynəlxalq saziş, fövqəladə vəziyyətlərdə və hərbi münaqişələr zamanı qadınların və uşaqların müdafiəsi bəyannaməsinin müddəalarının kobud şəkildə pozulduğunu göstərir. Bunu Rusiyanın Memorial Hüquq Müdafiə Mərkəzinin soyqırımından dərhal sonra yaydığı hesabat da təsdiq edir. Hesabatda hücumun iştirakçıları, soyqırımının gedişi, şəhərdə qalmış əhalinin müqəddəratı, əsir düşənlərin və Xocalı müdafiəçilərinin saxlanılma şəraiti, Xocalı sakinlərinin əmlakı və digər mühüm məsələlər barədə məlumatlar əksini tapıb. Ermənilərin Xocalıda Azərbaycanlılara qarşı həyata keçirdiyi kütləvi qırğının soyqırımı aktı olmasını beynəlxalq hüquq və normalarda təsdiqləyir. Belə ki, soyqırımı cinayətinin hüquqi məzmunu BMT Baş Məclisinin 9 dekabr 1948-ci il tarixli 260 nömrəli qətnaməsi ilə qəbul edilmiş soyqırımı cinayətinin qarşısının alınması və cəzalandırılması haqqında konvensiya ilə müəyyən edilib. Xocalı soyqırımı xarakter etibarilə beynəlxalq cinayət kateqoriyasına aiddir.
Bu kategoriyada olan cinayetlerin esas terkibi, İkinci Dünya Müharibəsindən sonra yaradılmış Beynəlxalq Hərbi Tribunalların nizamnamesinde ifadə olunub. Sonradan həmin cinayet tərkibi Yugoslavya ve Ruanda Beynəlxalq Cinayet Tribunallarının nizamnamelərində, habelə Beynəlxalq Cinayet Məhkəməsinin statusunda təkmilləşdirilməklə bir daha təsdiqini tapıb. Xocalı soyqırımına hüquqi siyasi qiyməti ilk dəfə ümummilli lider Heydər Əliyev verdi. Ulu Öndərin təşəbbüsü ilə 1994-cü il fevralın 24-də Milli Məclis Xocalı soyqırımı günü haqqında qərar qəbul etdi. Heydər Əliyev 1994-cü il martın 1-də Xocalı soyqırımı ilə bağlı xüsusi fərman imzaladı. Sonrakı dövrdə Milli Məclisin qərarı ilə 26 fevral Xocalı soyqırımı ve Milli Matem günü elan olundu. Prezident Heydər Əliyev 1997-ci il fevralın 25-də Xocalı soyqırımı qurbanlarının xatirəsinə sükut dəqiqəsi elan edilməsi haqqında növbəti fərman imzaladı. Azərbaycanlıların soyqırımı haqqında 26 mart 1998-ci il tarixli fərmanda deyilir. 1992-ci ilin fevralında Ermənilər Xocalı şəhərinin əhalisinə misli görünməyən divan tutdu. Tariximizə Xocalı soyqırımı kimi həkk olunan bu qanlı faciə, minlərlə Azərbaycanlının məhv edilməsi, əsir alınması, şəhərin yerlə yeksan edilməsi ilə qurtardı. Xocalı soyqırımının dünya ictimaiyyətinə çatdırılması hər zaman Prezident İlham Əliyevin fəaliyyətinin mühüm istiqamətləri sırasındadır. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın soyqırımın dünyada tanıdılmasında müstəsna xidmətləri var. Fondun Xocalıya Ədalət Kampaniyasının sistemli fəaliyyətinin nəticəsidir ki, dünyanın 17 ölkəsi, Amerika Birləşmiş Ştatlarının 24 ştatı və İslam Əməkdaşlıq Təşkilatı Xocalıda ermənilər tərəfindən törədilmiş cinayətləri soyqırımı kimi tanıyan qərar və qətnamələr qəbul ediblər. Xocalıya Ədalət Kampaniyasının məqsədi beynəlxalq ictimaiyyəti Xocalı soyqırımı haqqında məlumatlandırmaq, qətlama beynəlxalq aləmdə mənəvi siyasi qiymət verilməsinə və bu qanlı qırğının qurbanlarının xatirəsinin anılmasına nail olmaqdır. Yalan və saxtakarlıq üzərində qurulmuş erməni təbliğat maşınının iç üzü artıq ifşa olunur və dünya ictimai fikri Xocalı həqiqətlərini qəbul etməyə başlayır. Təəssüf doğuran məqamlardan biri isə Xocalıda hərbi əməliyyatlara rəhbərlik edənlərin hələ də cinayət məsuliyyətinə cəlb olunmamasıdır. Britaniyalı jurnalist Thomas Deval'ın Qarabağ, Qarabağ kitabında əks olunan bəzi faktlar, o cümlədən Azərbaycanlıların qırğınında iştirak edən Ermənistanın eks-prezidenti Serj Sarkisyanın söylədikləri deyilənləri bir daha təsdiq edir. Xocalı hadisələrinə qədər Azərbaycanlılar fikirləşirdilər ki, ermənilər mülki əhaliyə əl qaldıra bilməzlər. Biz bu stereotipi qırmağa nail olduq deyən Sarkisyan, Biz bu barədə bəkdən danışmamağı üstün tuturuq, əlavə edib. Bu faktlar bir daha ermənilərin tarix boyu Azərbaycanlılara qarşı yürütdüyü mənfur siyasətin, kinkidurətin davam etdiyini, Xocalıda baş verənlərin əvvəlcədən planlaşdırılmış soyqırımı siyasətinin mühüm tərkib hissəsi olduğunu təsdiqləyir.
Xocalı soyqırımını törətməklə erməni millətçiləri məkirli məqsədlər güdürdü. Xalqı qorxutmaq, vahimə yaratmaq, onun mübarizə əzmini qırmaq, torpaqların işğalı faktı ilə barışmağa məcbur etmək. Amma hiləgər və amansız düşmənin niyyətləri baş tutmadı. Azərbaycanda torpaqlarımızın müdafiəsi uğrunda hər an şəhid olmağa hazır olan vətənpərvər nəsil yetişdi və qəhrəmanlıqla 30 illik işğala son qoydu. Prezident İlham Əliyev bildirib, ermənilərin fikri özlərinə getməsin. Onlar bəlkə də öz tarixi vətənini unuda bilərlər. Azərbaycan xalqı heç vaxt öz tarixi vətənini unuda bilməz. Bugün qaçqın şəhərciklərində, Bakıda, başqa yerlərdə, Qarabağdan, işğal edilmiş bölgələrdən olan ailələrdə doğulan uşaqlar bir amalla, bir arzu ilə yaşayırlar ki, doğma torpaqlarına qayıtsınlar. Milli ideyaya, güclü siyasi iradəyə əsaslanan bu fikir 2020-ci ilin sentyabrında real həyatda da öz təsdiqini tapdı. Ali Başkomandan İlham Əliyevin çağırışı ilə ayağa qalxan igid oğullarımız bədnam düşmənin işğalçılıq siyasətinə, gündən günə daha da böyüyən iddialarına, yeni işğalçılıq planlarına bir dəfəlik son qoydular və xalqımızın tarixinə parlaq qələbə yazdılar. Haqq ədalət bərpa olundu. Bugün xalqımız 20-ci əsrin ən dəhşətli qırğınlarından biri olan Xocalı soyqırımı qurbanlarının xatirəsini qalib ölkə, qalib xalq kimi ziyarət edir. Düşməndən bütün şəhidlərimiz kimi Xocalı soyqırımı qurbanlarının da qisası alınıb. Bugün xalqımız 20-ci əsrin ən dəhşətli qırğınlarından biri olan Xocalı soyqırımı qurbanlarının xatirəsini ehtiramla qalib dövlət kimi yad edir. 2020-ci ilin 44 günlük vətən müharibəsində
Bütün şehitlerimiz kimi Xocalı şehitlerinin de qisası alındı. Xocalı soyqırımını törədənlər Azərbaycanın karşısında diz çöktü. İşğalçı Ermənistan həmişə sülh prosesini məqsədyönlü şəkildə pozmağa davam edirdi. 2020-ci ildə qondarma rejimində seçkilərin keçirilməsi, hətta qondarma başçının inaugurasiya mərasiminin Şuşada təşkili, üstəlik qondarma parlamentin Şuşaya köçürüləcəyinin elan edilməsi. İyulda isə Ermənistan dövlət sərhədi istiqamətində hərbi təxribata əl atdı. Təxribatda məqsəd regionda yeni gərginlik mənbəyi yaratmaq, diqqəti Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalı məsələsindən yayındırmaq, üçüncü dövlətləri münaqişəyə cəlb etmək və Azərbaycanın strateji infrastrukturuna zərər vurmaq idi. Ermənistanın baş naziri Azərbaycana qarşı 7 şərt irəli sürdü. Bu şərtləri rədd edən Prezident İlham Əliyevin isə bir şərti vardı. Ermənistan silahlı qüvvələri Azərbaycanın işğal olunmuş ərazilərindən çıxmalıdır. Avqust ayında erməni diversiya dəstəsi təmas xəttini keçməyə cəhd etdi. Prezident İlham Əliyev sentyabrın 24-də BMT Baş Assambleyasının 75-ci sesiyasındakı çıxışında Ermənistanın Azərbaycana qarşı yeni müharibəyə hazırlaşdığı barədə xəbərdarlıq etdi. Sentyabrın 27-sində Ermənistan Azərbaycana qarşı 20 yaslı hərbi təcavüzə başlayanda artıq səbrin kasası daşmışdı. Və Azərbaycan ordusu Ali Baş Komandanın rəhbərliyi altında uğurlu əks-hücum əməliyyatına başladı. Xalq müqəddəs vətən müharibəsinə qalxdı. Bu, düşmənə layiq olduğu yeri göstərmək üçün əsl ölüm-qalım savaşı idi. Azərbaycan ordusu döyüş meydanında tarixi ədaləti bərpa etdi. Öz prezidentinin ətrafında sıx birləşən xalq bütün dünyaya sübut etdi ki, Qarabağ əzəli əbədi Azərbaycan torpağıdır. Güclü siyasi iradə, möhkəm iqtisadi potensial, qüdrətli ordu, xalq lider vəhdəti, dəmir yumruq, cəmiyyətdəki böyük ruh yüksəkliyi, vətənpərvərlik, əzimkarlıq qələbəni təmin etdi. Azərbaycan ən ali hədəfinə nail oldu. Bu qələbə göstərdi ki, tarixi min illərə söykənən, öz tarixinə qəhrəmanlıq, rəşadət dolu səhifələr yazan bir xalqı emmək, məğlub etmək olmaz. Bugün isə xalqımız axın-axın ana harayı abidəsinin qarşısına gəlir. Xocalı soyqırımı qurbanlarının xatirəsini alnı açıq yad edir. Onların ruhuna dualar oxuyur. Bu da xalqımızın birliyini bir daha dünyaya nümayiş etdirir. Ümumilikdə Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı dünyanın əksər ölkələrində keçirilən silsilə tədbirlər də bu mütəşəkkilliyin, bu həmrəyliyin, bu birliyin təsdiqidir. Soyqırımının il dönümü ərəfəsində istər Azərbaycanda, istər ayrı-ayrı ölkələrdə keçirilən geniş miqyaslı tədbirlər onu deməyə əsas verir ki, artıq faciənin miqyasının müəyyənləşdirilməsi və onun soyqırımı aktı kimi tanıdılması istiqamətində görülən işlər daha sistemli xarakter alır. Demək, soyqırımının bütün dünyada tanınması, onu törədənlərin, onların havadarlarının cinayət məsuliyyətinə cəlb edilməsi işində imkanlar daha da genişlənir. Dünya isə Xocalı qırğını haqqında əsl həqiqəti bilməli, başa düşməlidir ki, 20-ci əsrin sonunda bütün bəşəriyyətin gözü qarşısında törədilmiş bu vəhşiliyə laqeydlik, yüzlərlə dinc insanın ölümündə təqsirkar olanların cəzasız qalması, faciənin planetin hər bir nöqtəsində təkrarlanmasına səbəb ola bilər. Son iki əsrdə erməni millətçiləri tarixi Azərbaycan torpaqları hesabına
mifik Böyük Ermənistan ideyasını gerçekleştirmek məqsədiyle dəfələrle xalqımıza karşı terror, kütləvi qırğın, deportasiya ve etnik təmizləmə kimi bəşəri cinayetler törədib. Çoxsaylı tarixi sənədlər sübut edir ki, 1905-1907-ci, 1918-1920-ci, 1948-1953-cü illərdə Qafqazda öz tarixi ərazilərində etnik təmizləmə və soyqırımı siyasətinə məruz qalan 100 minlərlə azərbaycanlı kütləvi surətdə qətlə yetirilib, dədə-baba torpaqlarından didərgin salınıb. 1988-1989-cu illərdə Ermənistanda öz tarixi etnik torpaqlarında yaşayan 250 mindən artıq azərbaycanlı son nəfərinə dək deportasiya edilib. Bu qanlı aksiya zamanı minlərlə günahsız insan, qocalar, qadınlar, uşaqlar vəhşicəsinə qətlə yetirilib. Nəticədə Ermənistan erməni millətçilərinin illərlə arzusunda olduğu monoetnik dövlətə çevrilib. İndi bizi Xocalı soyqırımından 30 illik zaman ayırır. Ermənistan 30 il əvvəl törətdiyi bu cinayətə görə beynəlxalq hüquqi məsuliyyətdən qaça bilməyəcəyini, bütün əzmini bir daha belə dəhşətli soyqırımlarının təkrarlanmamasına yönəldən Azərbaycan dövləti və xalqı qarşısında cavab verəcəyini unutmamalıdır. Prezidentin təbirincə desək, dəmir yumruq yerindədir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Prezident İlham Əliyev bugün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'a telefonla zəng edib. Dövlətimizin başçısı Prezident Rəcəb Tayyip Erdoğan'a ad günü münasibəti ilə təbriklərini çatdırıb. Ona qardaş Türkiyənin inkişafı və firavanlığı naminə fəaliyyətində uğurlar və möhkəm can sağlığı arzulayıb. Türkiyə Prezidenti göstərilən diqqətə və təbrikə görə Prezident İlham Əliyevə təşəkkür edib. Prezident Rəcəb Tayyip Erdoğan Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar dövlətimizin başçısına və Azərbaycan xalqına başsağlığı verib. Azərbaycan Prezidenti başsağlığına görə minnətdarlığını bildirib. Dövlət başçıları ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin gələcəkdə də bütün sahələrdə uğurla inkişaf edəcəyinə və möhkəmlənəcəyinə əminliklərini bildirib, əlaqələrimizin perspektivləri və qarşılıqlı maraq doğuran məsələlər barədə fikir mübadiləsi aparıblar. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyevə dövlət və hökumət rəsmiləri, mədəniyyət xadimləri, xalq artisti, Azərbaycan prezidentinin fərdi təqayüçüsü Əli Baba Məmmədovun vəfatı ilə bağlı nekroloq imzalayıblar. Nekroloqda qeyd olunub ki, Azərbaycan xanəndəlik məktəbinin layiqli davamçısı Əli Baba Məmmədov milli musiqi xəzinəsini daha da zənginləşdirən sənətkarlarımızdandır. Ustad xanəndənin xüsusi məharətlə ifa etdiyi Rast, Şur, Bayatı Şiraz, Rahab, Dəsti və başqa muğam dəstgahları kamil sənət nümunələri səviyyəsinə yüksəlib və musiqi mədəniyyətimizin qızıl fondunda özünə həmişəlik yer tutub. Geniş repertuarı, məlahətli səsi və bənzərsiz ifa tərzi Əli Baba Məmmədova muğam sevərlərin böyük rəğbətini qazandırıb. Əli Baba Məmmədov xanəndəlik fəaliyyəti ilə yanaşı 1963-cü ildən etibarən Bakı Musiqi Kollecində Bülbül adına Orta İxtisas Musiqi Məktəbində və Azərbaycan Milli Konservatoriyasında dərs deyib, muğam sənətinin incəliklərini gənc ifaçılar nəslinə aşılayıb. Ustad xanəndənin yetirmələri müxtəlif beynəlxalq festivalların və müsabiqələrin qalibi adına layiq görülüblər. Muğamla bağlı həyata keçirilən geniş müqyaslı layihə və proqramlarda yaxından iştirakı Əli Baba Məmmədovun muğam ifaçılığı ənənələrinin yaşadılması istiqamətində çox illik səmərəli fəaliyyətinin ayrılmaz parçasıdır. Milli musiqi mədəniyyətinin inkişafı sahəsində nailiyyətlərinə görə Əli Baba Məmmədov şöhrət, istiqlal və şərəf ordenləri ilə təltif edilib. Görkəmli xanəndə, mahir pedaqoq, səmimi və təvazükar insan Əli Baba Məmmədovun xatirəsi sənətsevərlərin qəlbində həmişə yaşayacaq deyə nekroloqda qeyd olunub. Azərbaycan 1-ci vitse-prezidenti Mehriban Əliyeva da xalq artisti Əli Baba Məmmədovun vəfatı ilə bağlı başsağlığı verib. 1-ci vitse-prezidentin başsağlığı paylaşımında deyilir. Azərbaycan muğam sənətinin görkəmli nümayəndəsi Əli Baba Məmmədovun vəfatı mədəniyyətimiz bütün xalqımız üçün böyük və əvəzsiz itkidir. O yaşından asılı olmayaraq kiçikdən böyüyə hər kəsin sevdiyi əsl xalq artisti idi. Onun bəstələdiyi gözəl mahnılar məharətlə ifa etdiyi muğamlarla birgə milli musiqi irsimizi daha da zənginləşdirmişdi. Əli Baba Məmmədovun xoş, nurlu
hadirəsi Azərbaycan xalqının qəlbində əbədi yaşayacaq. Allah rəhmət eləsin. Prezident İlham Əliyev Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar paylaşım edib. Dövlət başçısının sosial şəbəkə hesablarındakı paylaşımda Xocalıya ədalət 30 il sözləri yer alıb. Azərbaycan birinci vitse-prezidenti Mehriban Əliyeva da Xocalı soyqırımı ilə bağlı paylaşım edib. Paylaşımda deyilir, Xocalı soyqırımının günahsız qurbanlarının nurlu xatirəsinə etiramla yad edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xocalı soyqırımı Azərbaycan xalqının mübarizə əzmini qırmağa yönəlmişdi. Amma vətən müharibəsi düşmənə də, onun havadarlarına da göstərdi ki, bu illər ərzində bizi heç nə sarsıda bilmədi. Ulu öndərin ideyaları Prezident İlham Əliyevin qətiyyəti ilə birləşib 30 illik işğala son qoydu. Biz tarixi hədəflərimizə qovuşduq. Əməkdaşımız Firuzə Nadirin reportajı. Xocalı soyqırımı 30 illik işğal dövründə xalqımızın həyatından qara xətt kimi keçdi. İlk dəfə bu faciəyə hüquqi siyasi qiyməti Ulu Öndər Heydər Əliyev verdi. Onun təşəbbüsü ilə 1994-cü il fevralın 24-də Milli Məclis Xocalı soyqırımı günü haqqında qərar qəbul etdi. Xocalı hadisələri bir də onu göstərdi ki, ermənilər tərəfindən tək Azərbaycanın torpaqlarına göz dikmək, onu qəsb etmək yox. Bizim xalqa qarşı soyqırımı kimi vəhşi bir yola düşmək artıq mövcuddur. Xocalı soyqırımının dünya ictimaiyyətinə çatdırılması hər zaman Azərbaycan dövlətinin prioritetləri sırasında oldu. Heydər Əliyev Fondunun Xocalıya Ədalət kampaniyasının fəaliyyəti nəticəsində dünyanın 17 ölkəsi, Amerikanın 20-dən çox ştatı və İslam Əməkdaşlıq Təşkilatı Xocalıda ermənilərin törətdiyi cinayətləri soyqırımı kimi tanıdı. Nə Azərbaycan xalqı, nə də zaman bu cinayətin baiskarlarını bağışlamadı. 30 illik işğala 44 günə son qoyan Azərbaycan ordusu müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında tarixin ən dəhşətli soyqırımlarından olan Xocalının da qisasını aldı. Biz onlara cavabımızı döyüş meydanında verdik. Bütün şəhidlərimizin qanını aldıq. Bütün şəhidlərimizin qisası alındı. Onların qanı yerdə qalmaq. Xocalı soyqırım törədən, mədəni soyqırım törədən mənfur düşmən döyüş meydanında məğlub oldu, məhv oldu. Dəmir yumruq əməliyyatı Ermənistanı diz çökdürdü. Xocalı cəllatlarını rəzil etdi. Torpaqlarımız mənfur düşmənin işğalından azad edildi. Ərazi bütövlüyümüz təmin olundu. Paşinyan heç kimdir. Sizi, Kaçeryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məğlub eləmiş. Sizin ordunuzu məhv eləmiş. Amma onlar müharibənin gedişində yenə də mülki əhaliyə qarşı cinayət törətməkdən çəkinmədilər. Uduzduqlarını anlayanda günahsız insanları hədəfə aldılar. Hərbi əməliyyatlar zonasından uzaqda yerləşən Gəncə, Bərdə və Tərtərdə dinc əhalinin başına ballistik bombalar yağdırdılar. Bu erməni vəşili deyilmi? Xocalı soyqırımının təkrarı deyildi. Görün kimlərlə biz üz-üzəydik. Və kimi biz məqlub eləmişik? Yenə də deyirəm, bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılması. Biz bölgəni xilas elədik erməni faşizmini. Dünyanı xilas elədik erməni faşizmini. İndi bizi Xocalı soyqırımından 30 illik zaman ayırır. Ermənistan 30 il əvvəl törətdiyi bu cinayətə görə beynəlxalq hüquqi məsuliyyətdən qaça bilməyəcəyini, bütün əzmini bir daha belə dəhşətli soyqırımlarının təkrarlanmamasına yönəldən Azərbaycan dövləti və xalqı qarşısında cavab verəcəyini unutmamalıdır. Prezidentin təbirincə desək, dəmir yumruq yerindədir. Firuzə Nadir, Könül Məmmədova, ASTV Xəbər.
Azərbaycan müasir tarixin ən faciəli səhifələrinə biri olan Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar minlərlə insan faciə qurbanlarının xatirəsinə ucaldılan Ana Harayı abidəsini ziyarət edib. Xocalı faciəsinin 30-cu il dönümü ilə əlaqədar Ana Harayı abidəsinin ziyarəti ümumxalq yürüşü ilə başladı. Bu faciə təkcə Azərbaycanın deyil, bütün bəşəriyyətin faciəsidir və elə buna görə də bütün dünyadan Xocalıya ədalət umuruq. Dünyanın sağır və dilsiz, kör olduğu bu katliamlara qarşı uluslararası hukuk çalışmamışdır və Birləşmiş Millətlər Güvənlik Konseyinin aldığı 4 qərarda uygulanmamışdır. Ancaq 30 yılın acısı, sızısı, yurt özlemi, 44 günlük vatan muharebesiyle sevince, coşkuya ve zafere dönüşmüştür. Azerbaycan'ın askeri ordusu 44 günün içinde bizim orada kalan şehitlerimizin, soyqırım kurbanlarının ne kadar kısasını aldı. Bu dəfəki anın mərasimində fərqli hisslər yaşanır. 44 günlük vətən müharibəsinin böyük qələbə ilə başa çatması, Qarabağın işğaldan azad olunması nəticəsində şəhidlərimizin, eləcə də Xocalı soyqırımı qurbanlarının qanı yerdə qalmadı, qisası alındı. Faciə qurbanlarının xatirəsini yad edən insanlarımızın üzündə bugün kədərlə yanaşı alınmış qisasın qürurunu gördük. Öz kədərini qürura çevirən xalq qalib xalqdır. Çay keçdi, hamı su, nə bilim, hamı qoca, qarı keçə bilmirdi, hamı oldu su, meşə qar, betəylə yolu kəsdilər, oradan ateşə verir. Ən çox adamlarımızı, bizim körpələrimizi orada qırdılar. Qalib bir Azərbaycan olaraq, qalib bir dövlət olaraq biz bugün burada yəni şərəflə onların qarşısında, olan ruhunun qarşısında başlaya bilirik ki, biz artıq sizin qanınızı yəni yerdə qalmadı, onun qisasını aldıq. Bu dəhşətli faciədən 30 il ötsə də baş verənlər unudulmur. Ana Harayı abidəsini ziyarət edənlər isə həm faciənin kədərini, həm də qazanılan zəfərin qürurunu yaşayırlar. Orxan Qasımlı, Mümtaz Xəlilzadə, Samir Oruc, AzTV Xəbər. Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar keçirilən ümumxalq yürüyüşü həm birliyimizin nümayişi, həm də Xocalı soyqırımı qurbanlarının xatirəsinə ehtiramın daha bir təcəssümü oldu. Yürüyüşü izləyən Xocalı sakinləri deyirlər ki, bu yürüyüş onlara həm kədəri, həm də qüruru eyni vaxtda yaşatdı. Bəşər tarixinin ən qanlı cinayətlərindən olan Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyevanın iştirakı ilə keçirilən ümumxalq yürüyüşündə faciə qurbanlarının xatirəsi bir daha ehtiramla yad olundu. Bu yürüyüş Azərbaycan xalqının birliyini, milli təəssübkeşliyini nümayiş etdirir. Bu, özü böyük bir dəstəkdir. Xocalı cəmaatı üçün, bütün Qarabağlılar üçün prezidentimizin diqqətidir, dəstəyidir. Allah qorusun prezidentimizi, bu qələbə sevincini bizə yaşatdı. Allah ordumuzu qorusun, Allah şəhidlərimizə rəhmət eləsin. Mən inanıram ki, 92-ci ildə olan şəhidlərimizin də ruhu bugün şaddır. Bugün Xocalı soyqırımı abidəsini fərqli ruhda ziyarət edirik. Qalib ölkə, qalib xalqın nümayəndəsi kimi. 44 günlük vətən müharibəsində Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad edərək bütün şəhidlərimizin Xocalı soyqırımı qurbanlarının qisasını aldı. Yüzlərlə günahsız Xocalı sakininin qanı yerdə qalmadı. Böyük qələbəmiz, bugün keçirilən yürüş ailə üzvlərini, yaxınlarını 30 il əvvəl itirən Xocalılar üçün də təskinlikdir. Elə bil ki, o günü bir gün yaşayıram. Heç vaxt yaddan çıxmır. Bizim 30 il bundan qabaq biz günlərdə meşədə qarın içində idi. 3 gün biz anamızı orada gəzdirdik, anamız orada soyuqdan dondu, acından. Xocalı bir belə şəhid verib, çox şükür ki, bugün bizim bu qələbəmizdə, bu şəhidlərimizin qanı yerdə qalmadı. Bu cinayət Xocalıların yaddaşında ən acı xatirədir. Ağrıdır. Bu ağrı bütün azərbaycanlıların 30 ildir qaysaq bağlamayan yarasıdır. Azərbaycan xalqı Xocalı soyqırımını unutmur, unutmayacaq. Səkinə Hacıyeva, Qəhrəman Məmmədov, AzTV Xəbər.
Xocalı soyqırımın qurbanlarının xatirəsi bugün saat 5-də Respublika ərazisində bir dəqiqəli sükutla yad olunub. Paytaxtdan və işğaldan azad olmuş ərazilərimizdən, Şuşadan lentə alınmış həmin kadrları təqdim edirik. İşğaldan azad edilən ərazilərdə də Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı yürüyüş və tədbirlər keçirilib. Bu barədə daha ətraflı indi bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Pərviz İmranoğlu'dan məlumat alacağıq. Salam Pərviz. Salam, axşamınız xeyir olsun. Bəli, bugün Xocalı faciəsindən, əsrin faciəsindən 30 il ötdü. Və bununla əlaqədar ölkənin bütün ərazilərində anım tədbirləri həyata keçirildi, yürüşlər təşkil olundu. Eləcə də işğaldan azad edilmiş ərazilərimizdə Xocalı faciəsi ilə bağlı yürüşlər oldu. Elə bu faciə ilə əlaqədar Xocalı sakinlərinin bir hissəsi Ağdamın işğaldan azad olunmuş hissəsində səfər etdilər. Onlar Ağdam şəhərindəki Şəhidlər Xiyabanını ziyarət etdilər. Hansı ki, həmin Şəhidlər Xiyabanında Xocalıda şəhid olmuş 149 vətəndaş orada dəfin edilib. Yaxınları onların məzarlarını ziyarət etdilər və elə Ağdam şəhərindəki yürüşə də qoşuldular. Bütün bunlar haqqında ətraflı reportajımız var. İndi rejissorumuzdan xahiş edəcəyik. Həmin reportajı tamaşaçılarımıza təqdim etsin. Anım mərasimi yürüşlə başladı. Yürüyüş prezidentin xüsusi nümayəndəliyinin qərargahının qarşısından Ağdamın Şəhidlər Xiyabanına qədər davam etdi. Yürüşdə xüsusi nümayəndəliyin əməkdaşları, hüquq mühafizə orqanlarının əməkdaşları, hərbiçilər, ərazidə tikinti aparan şirkətlərin nümayəndələri, eləcə də Xocalıda şəhid olan sakinlərin ailə üzvləri iştirak edirlər. Ağdamın Şəhidlər Xiyabanı Xocalı faciəsi zamanı şəhid olan həmvətənlərimizin əsas dəfn edildiyi məkan olub. Şəhidlərini Ağdam şəhərində dəfn edən Xocalı sakinləri 30 il sonra yenidən onların məzarlarını ziyarət edib ruhlarına dualar oxuyublar. Xocalı vətəndaşlarından bir neçəsi ilk dəfədir bu Şəhidlər Xiyabanına gəlir və öz yaxınlarının qəbirlərini burada tapdılar. Onlardan biri də İlkin Səlmovdur. Həm üzüntülüyündən, həm də şad oluram ki, 30 illiyində biz onları ziyarət edə bilirik. Mənim 2 yaşım olub həmin hadisə vaxtında. Arz edirdim ki, onun qəbrini görəm. Şükür gəldim, gördüm. Oğul yox, yoldaş yox. Yetimlər aldım, yedəyimə çıxdım. Bu həmin axşam bizim millətə zülüm elədiniz. Kütləvi soyqırım elədiniz. Bəs bu qəbirlərimizin nə günahı var idi? Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə can sağlıq ki, bax, bugünkü günü bizə göstərdilər. Ziyarətçilər daha sonra Ağdam Cümə Məscidinə gəldilər. Burada fotoqraf Reza Deqatinin Ağdam şəhərində çəkdiyi və 26 fevral hadisələrini əks etdirən foto sərgisinə tamaşa etdilər. Yoldaşımı Çobanov tapdı. Bir də qızım Çobanova nəzakət. Hər ikisi şəhid olub öz gözümün qabağında. Gətirdik, dəfn elədik, bir ilə kimi gəldik, getdik də sonra alındı Ağdam. Ali Başkomandanın tapşırığına əsasən, göstərdiyi köməyə əsasən biz torpaqlarımızın, dövlətimizin hər bir güşəsini cənnətə çevirəcəyik. Heç bir zaman bu qanlı tarixi unutmayacaq. Bəli, istər 1-ci Qarabağ döyüşləri zamanı, istərsə də vətən müharibəsi dövründə şəhid olan dinc əhalimizin və hərbiçilərimizin xatirəsi əbədi yaşayacaq. Azad olunan Qarabağa isə həyat yenidən qayıdacaq. Bugün həmin ərazilərdə aparılan quruculuq və təmir bərpa işləri də bunun bariz nümunəsidir. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Niftullah Məmmədli, Rauf Məmmədov, ASTV Xəbər. İşğaldan azad edilmiş ərazilərdə Xocalı soyqırımının 30 illiyi ilə bağlı azan səsləndirilib. Bugün saat 13:06-da Ağdam rayonu ərazisindən Əsgəran rayonu, eləcə də Pirlər, Xanabad kəndləri və Şuşa şəhərindən Xankəndi şəhəri istiqamətində avtomobillərdə quraşdırılmış səs gücləndiricilər vasitəsilə azan səsləndirib. Azan səsi ətrafda, eləcə də ermənilərin yaşadığı ərazilərdə aydın eşidilib. Eşhedü enne Muhammeden
Xocalı soyqırımı qurbanlarının xatirəsi ölkənin hər yerində, xüsusilə də ibadət ocaqlarında anılıb. Kəlbəcərdə Xudavəng məbədində də dini ayin icra olunub. Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar olaraq Kəlbəcərdə Xudavəng məbədində Alban Udi icmasının üzvləri və ictimaiyyət nümayəndələrinin iştirakı ilə anım mərasimi keçirildi. İcma üzvləri və nümayəndə heyəti faciə qurbanlarının əziz xatirəsini anıb, onların ruhuna dualar oxudular. Həm qocalar, həm uşaqlar, həm qadınlar. Biz onların ruhuna şamlar yandırdıq. Dualar oxudu. Bizi yaradan Allah'tan bir daha biz dua edik, xahiş edik ki Azərbaycan torpağında müharibə olmasın. Biz sevək xalqıq, biz qonaqpərvər xalqıq, biz murdular xalqıq. Xudavəng Kəlbəcərin, ümumiyyətlə Qafqazın ən qədim ibadət yerlərindən biridir. Neçə əsr əvvəl də əcdadlarımız burada dua ediblər. Buna görə də bugünkü ziyarət olduqca əhəmiyyətlidir. Azərbaycan xalqı bir bütündür. Burada yaşayan bütün xalqlar, burada fəaliyyət göstərən bütün din mənsubları vahid şəkildə şəhidlərimizi anırlar. İcma üzvləri Xudavəng məbədində, hansı ki bu bizim tariximizdə xüsusi yeri olan bir məbəddir. Bu məbəddə bir neçə ibadət otağı var. Hər bir ibadət otağında dualar etdilər. Bizim şəhidlərimizi, Xocalı soyqırımının qurbanlarını yad etdilər. Alban Udi icmasının üzvləri bugün Laçına da gedib, Ağoğlan məbədini də ziyarət etdilər. Xaliq Qurbanlı, Nuray Mustafa, Sədan Zeynalov, ASTV Xəbər. Bugün Ukrayna prezidenti Vladimir Zelenski prezident İlham Əliyevə zəng edib. Bu barədə Azərbaycan prezidenti rəsmi Twitter hesabında paylaşım edib. Ukrayna prezidenti atəşkəsin əldə edilməsi, qarşı durmanın siyasi müstəviyyə keçilməsi üçün göstərdiyi səylərinə, Ukrayna əhalisinə dərman preparatları və tibbi avadanlıqların göndərilməsinə görə Azərbaycan prezidentinə təşəkkür edib. Davam edirik. Azərbaycan və Türkiyə Gənclər Təşkilatları Xocalıya ədalətin əldə olunması üçün səylərini birləşdiriblər. Xocalıya Ədalət Beynəlxalq Maarifləndirmə Kampaniyası çərçivəsində Gənclər Fondunun təşkilatçılığı ilə 30 ilin ədalətsizliyi adlı anım tədbirlərində bu barədə məlumat verilib. 20 əsrliyindən azad olub gəlmişdik. Biz 20 əsrliyindən azad olduq gəldik Ağdam rayonu xəstəxanasına. Orada Ağdam rayonu xəstəxanasına raket atdılar. Oradan bizi götürdülər. Ağdam şəhərinin dəmir yol vağzalında qospital yaranmışdı. Hərbi qospital yaranmışdı poezdə. Həminki devirdə bu şəkili Seyid Ağa rəhmətli mövsümünü çəkib və Çingiz Mustafayev orada bizdən müsahibə götürüb həminki devirdə çəkdi. Xocalı faciəsi baş verən zaman Ümürvət Məmmədov 14 yaşındaydı. Deyir, ermənilər ondan torpaqla yanaşı uşaqlığını, gəncliyini də uğurlayıblar. Amma 44 günlük haqq savaşı bütün azərbaycanlıların ölən ruhunu diriltdi. İndi Xocalı qurbanlarının yeri behişdi. Xocalı şahidlərinin həyatının işıqlandırılması həm də faciənin beynəlxalq hüquq müstəvisində layiqli qiymət almasına yardımcı olur. Onlar danışdıqca acı xatirələrini bölüşdükcə Xocalı faciəsinin dəhşəti daim göz önündə saxlanılır. Daha çox adam bilir, görür, dəhşəti lənətləyir. Tələbə olaraq bu dəhşəti lənətləyirəm. Xocalı faciəsi insanlara qarşı terror aktıdır. Dünyada Xocalı soyqırımının layiqli qiymət alması üçün bugün həm dövlət, həm də vətəndaşlar ön cəbhədə döyüşürlər. Xocalı faciəsi şəkillər və lentlərdə yaşasa da oradakı dəhşəti ötürməyə yetir. Müxtəlif ölkələrdə, bu sərgilərdə bu şəkillər çıxıblar. İnsanlar necə qarşılayır bu şəkilləri? Necə ki, indi insanlar burada baxanda bu sərgilərə, buranın ürəklərini ağrı tutur, eyni odur. Yəni, insan dünyanın hər yerində olsa, Kitay olsun, Yaponiya olsun, Amerikadır, Fransızdır. Bu sərgiləri görəndə, bu fotoları görəndə ürəklərinə əsər qoyur. Xocalı faciəsinin 30-cu il dönümü ilə əlaqədar soyqırımı dünyaya tanıdılması istiqamətində Azərbaycan və Türkiyə gəncləri birgə çalışırlar. Bu süreci daha da güçlü bir şekilde bütün Türkiye'deki gençlerimize anlatacağız. Çünkü hep söylüyoruz, biz gerçekten iki tek millet, iki devlet izliyoruz. Ve bu konuda da bütün çalışmalarımızı sahada güçlü bir şekilde inşallah bundan sonra da yansıtacağız. Tekrardan bütün uluslararası platformlara da Hocalı'daki bu soykırımın tanınmasını, bununla ilgili gerekli adımların atılmasını buradan bütün uluslararası platformda tekrar hatırlatmak istiyoruz.
Xocalıya ədalətin əldə edilməsi üçün Azərbaycan, eləcə də azərbaycanlılar usanmadan çalışırlar. 30 ilin ədalətsizliyinin sonu bir gün mütləq ədalətin bərqərar olunması ilə bitəcək. Leyla Abbasova, Zahir Bayramov, ASTV Xəbər. Xocalı soyqırımının 30 illiyi ilə əlaqədar ölkəmizdə səfərdə olan Bosniya və Hersegovina'nın bir qrup qeyri-hökumət təşkilatlarının üzvləri 1-ci Qarabağ müharibəsi şəhidlərinin ailələri ilə görüşüblər. Məqsəd Srebrenica və Xocalıda baş verən faciələrin insanlıq əleyhinə yönəldiyini dünyaya çatdırmaqdır. Qeyd olunub ki, hər iki soyqırma aktının bənzər cəhətləri çoxdur və faciə qurbanları yaxınlarının dünya ictimaiyyətinə bu həqiqətləri birgə çatdırılması önəmlidir. Eyni taleləri yaşayan insanların mübarizəsinin dünyaya əks da salması üçün onların bir-birini tanıması olduqca vacibdir. Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı həftənin əvvəlindən başlayaraq Avropada da silsilə tədbirlər keçirilib. İndi isə İspaniyaya bağlanırıq. Bizimlə Barselonadan birbaşa bağlantıda olan əməkdaşımız Elzar Ağayev ətraflı danışacaq. Salam Elzar, söz sizdədir. Bəli, axşamınız xeyir Dilara xanım. Əslində Avropada ötən bütün həftəni Xocalı həftəsi hesab etmək olar. Bu qitənin demək olar ki, bütün böyük şəhərlərində, aparıcı paytaxtlarda, Niderlandın bir neçə şəhərində, xüsusilə də ədalət paytaxtı hesab olunan Haqada geniş tədbir keçirildi. Bundan başqa İsveçrənin Cenevra şəhərində, Avstriyanın paytaxtı Viyanada, Fransanın paytaxtı Parisdə, Berlin şəhərində, eyni zamanda Strasburq şəhərində, Avropa Şurasının yerləşdiyi Strasburq şəhərində ətraflı məlumatlandırma aksiyaları keçirildi. Eyni zamanda faciənin 30 illiyi ilə bağlı müxtəlif aksiyalar, fləşmoblar keçirildi və bu gün də biz Barselonadayıq. Barselona şəhərində faciə qurbanlarının xatirəsinə həsr edilmiş klassik musiqi konserti baş tutdu və konsertin rəsmi hissəsində Azərbaycanın İspaniya Krallığındakı səfiri Ramiz Həsənov faciə ilə bağlı ətraflı məlumat verdi və faciənin tanıdılması ilə bağlı atılan addımlardan danışdı və bildirdi ki, Heydər Əliyev fondunun rəhbərliyi altında Xocalı faciəsinə ədalət tələb olunan aksiya artıq illərdir ki, davam edir və elə bu aksiyanın sistemli və effektiv şəkildə həyata keçirilməsi nəticəsində dünyanın bir çox ölkələrində Xocalı faciəsinə hüquqi qiymət verilib və faciə soyqırımı kimi tanınıb. Dilar xanım, elə bu barədə bizim sujetimiz var. Yəqin ki, rejissorumuz bu sujeti sizə təqdim edəcək. Mən isə həm sizinlə, həm də tamaşaçılarımızla sağollaşıram. Allah Xocalıda həyatını itirən həmvətənlərimizə, şəhidlərimizə rəhmət eləsin. İllərdir Xocalıya ədalət kampaniyasının çətiri altında aparılmış mübarizə nəticəsində Amerikanın 20-dən artıq ştatı, Pakistan, Sudan, Meksika, Kolumbiya, Peru, Çexiya, Bosniya və Hersegovina, İordaniya və digər ölkələr Xocalı faciəsinə ya dövlət səviyyəsində, ya da parlament səviyyəsində hüquqi qiymət verib. Bizi ən yaxşı anlayanlar isə öz tarixində qorxunç cinayətlərə, qırğınlara məruz qalmış xalqlardır. Bosniya və Hersegovina xalqı kimi. Azərbaycan xalqı Xocalıda, Bosniya və Hersegovina xalqı Srebrenica'da qətliyama məruz qalıb. Mənim üçün Xocalı da Srebrenica kimi qətliyamdır. Təəssüf ki, dünya Ermənistan-Azərbaycan torpaqlarını işğal edəndə susmuşdu. Onların cinayətlərinə etiraz edilməmişdi. Amma indi ədalət qələbə qazanıb. O cinayətlərə, eləcə də Xocalı faciəsinə obyektiv yanaşmanın əsl vaxtıdır. Xocalıya ədalətin yüksək səslə tələb olunduğu ölkələrdən biri də Niderland Krallığıdır. Haqa şəhərində faciə qurbanlarının xatirəsini əbədiləşdirən Xocalı abidəsi mövcuddur. Hər il bu ölkənin parlamenti və müxtəlif digər strukturları qarşısında məlumatlandırma aksiyaları təşkil edilir. Xocalıya ədalət çağırışlarımızın eşidildiyi ölkələrdən biri də Meksikadır. Bu ölkədə Xocalı hadisələri soyqırımı kimi tanınıb. Paytaxt Mexikoda Xocalı meydanı və abidəsi mövcuddur. Azərbaycandan 1000 kilometrlərdən uzaqda yaşasaq da biz Xocalı faciəsini dərk eləyir, Azərbaycan xalqının yanında olduğumuzu bəyan eləyirik. Bu hadisə haqqında məlumatlandırma olduqca vacibdir və yalnız səfirliklər, parlamentlər çərçivəsində deyil, bütün Meksikalılar bu haqda xəbərdar olmalıdır. Biz bu istiqamətdə çalışmağı və bugünə dək edildiyi kimi hadisəni dünya ictimaiyyətinin diqqətinə çatdırmağı özümüz üçün mənəvi borc hesab eləyirik. Xocalı faciəsinə müsəlman şərqində də həssas münasibət mövcuddur. İslam Əməkdaşlıq Təşkilatı faciəni soyqırımı kimi qəbul edib və təşkilat üzvləri
erməni terrorunu pisləyən kəskin bəyanatlar səsləndiriblər. Biz gənclərlə bağlı müxtəlif məsələləri, o cümlədən Qarabağ və Xocalı soyqırımı məsələlərini işıqlandırmaqla məşğuluq. Biz Xocalı soyqırımını tanıtmaq üçün müxtəlif seminarlar və onlayn tədbirlər təşkil edərək gənclər və universitetlər arasında maarifləndirmə işi aparırıq. Bu məsələdə məlumatlılığı artırmaq üçün Azərbaycanın Pakistandakı səfirliyi, eləcə də İslam Əməkdaşlıq Təşkilatı Gənclər Forumu Avrasiya üzrə regional mərkəzi ilə sıxt əməkdaşlıq edirik. İordaniya Haşimlər Krallığının parlamenti isə Xocalı faciəsini Ermənistanın törətdiyi soyqırma kimi rəsmən tanıyıb. İordaniya parlamentinin nümayəndələr palatası olaraq İslam Əməkdaşlıq Təşkilatı Parlament İttifaqının Xocalı hadisələri ilə bağlı bəyanatlarını dəstəkləyirik. Azərbaycan daim bütün dünyanı sülhə dəvət edir, əminamanlığın möhkəmlənməsi üçün çalışır. Biz də öz növbəmizdə dünyanı Azərbaycana və soyqırma məruz qalmış Azərbaycan xalqına dəstək verməyə çağırırıq. Faciədən ötən 30 il ərzində Azərbaycan xalqı öz səsini bütün dünyaya duyura bildi. İllərdir həyata keçirilən Xocalıya ədalət kampaniyasının çətiri altında aparılmış effektiv təbliğat işlərinin nəticəsi olaraq artıq dünyanın dörd bir tərəfində onlarla ölkə, ştat Xocalı faciəsinə hüquqi qiymət verib, faciəni soyqırımı kimi tanıyıb. Amma Azərbaycan dövlətinin xaricdə yaşayan yüz minlərlə soydaşımızın mübarizəsi davam edir. Əli yalın insanları, qocaları, uşaqları qətlə yetirən amansız qatillərin sonuncusu öz cəzasını alana qədər Azərbaycan dünyadan Xocalıya ədalət tələb edəcək. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu. Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı qardaş Türkiyədə də bir neçə gündür keçirilən silsilə tədbirlər bu gün də davam edib. Bakda məlumat almaq üçün indi Ankara'ya bağlanırıq. Ətraflı xüsusi müxbirimiz Yalçın Tahiroğlu xəbər verəcək. Salam Yalçın, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir Dilara. Bugün Türkiyə xalqı bir daha Azərbaycanla həmrəyliyini nümayiş etdirir Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı. Arxamda gördüyünüz billboardda Xocalı ədalətin unudulduğu yer sözləri yazılıb. Azərbaycan Ankara'dakı səfirliyinin həm paytaxt, həm də ölkənin bir sıra digər şəhərləri ilə, bələdiyyələri ilə əməkdaşlığı nəticəsində Türkiyənin onlarla şəhərində bu cür billboardlara rast gəlmək mümkündür. Türkiyənin Xarici İşlər Nazirliyi bugün səhər saatlarında yaydığı bəyanatda yenə Azərbaycan xalqı ilə həmrəyliyini bir daha nümayiş etdirdi. Bir qədər əvvəl Ankarada növbəti tədbir yekunlaşdı. Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq, Həmrəylik Fondunun Azərbaycanın Ankaradakı səfirliyi ilə birgə təşkil etdiyi tədbirdə isə Xocalının beynəlxalq müstəvidə hüquqi baxımdan tanınması üçün Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edilməsi ilə bağlı hüquqi proseslər haqqında ətraflı müzakirələr aparıldı. Nüfuzlu mütəxəssislər bu barədə öz fikirlərini səsləndirdilər. Ümumiyyətlə tədbirlər Türkiyənin dörd bir tərəfində davam edir. Qars, İğdır, İzmir, Bursa, bir sıra şəhərlərdə bu cür tədbirlər keçirilib. İstanbulda bugün Xocalı ilə bağlı sosial mediada xüsusi bir kampaniyana start edilməsi ilə bağlı tədbir keçirilib. Eyni zamanda Bəyazit meydanında da kütləvi aksiya keçirilib. Tədbirlər davam edir. Söz yenidən sizdədir Dilara. Təşəkkür edirəm. Yalçın Tahiroğlu Ankara'dan son xəbərləri çatdırdı bizə. Gürcüstanda da Xocalıya ədalət kampaniyası çərçivəsində ölkəmizin Gürcüstandakı səfirliyinin təşkilatçılığı bu ölkədəki Azərbaycan şirkətlərinin dəstəyi ilə aksiyalar keçirilib. Ətraflı Gürcüstan təmsilçimiz Şah İsmail Şəmmədoğlunun video materialında. Üzərində ingilis dilində Xocalıya ədalət yazılmış yük avtomobilləri paytaxt Tbilisinin mərkəzində, Rustaveli prospektində, eləcə də Rustavi şəhərinin və Marneuli rayonunun mərkəzi küçələrində hərəkət edib. Dabaq Xocalı şimoxta genosidi. 26 fevral günü Azərbaycanda olduğu kimi Gürcüstanda da dərin hüznlə yad edilir. Bu əsir soyqırımıdır. Bu soyqırımı erməni xalqının iç üzünü göstərdi. Arzu edirəm ki, belə faciələr bir daha baş verməsin. Xocalı soyqırımı qurbanlarının əziz xatirəsi bir dəqiqəlik sükut və lokomotivlərin sirena siqnal səsləri ilə yad olunub. Aksiya çərçivəsində Kvemakartli Borçalı bölgəsinin Marneuli rayonunda yaşayan Xocalı soyqırımı qurbanlarının yaxınları da ziyarət olunub. Həmçinin Əlillər Assosiasiyasına böyrə çatışmazlığından əziyyət çəkən 300 soydaşımız üçün dərman preparatları verilib.
Şahismail Şəmmədoğlu, Vüqar Əliyev, Nuray Mustafa, Azərbaycan Televiziyasının Gürcüstan bürosu. Davam edirik. Əhalisinin sayına görə Xocalı Şuşadan sonra Qarabağın ikinci böyük azərbaycanlı yaşayış məntəqəsidir. Xocalının mərkəz Xan kəndinə yaxınlığı və ərazinin düzən olması kəndin strateji əhəmiyyətini artırırdı. Əməkdaşımız Ayşəm Rüstəmovanın süjetində Xocalı sakinləri həmin dövrlərin çətinliyi və ağır acısından danışacaq. Ermənistan tərəfi Azərbaycana qarşı təcavüzə başlamazdan əvvəl Xocalının qəsəbə statusu vardı. Xocalı 6000-dən çox əhaliyə malik şəhərə çevriləndə döyüşlər qızışmış, qarşı durmalar odlu silaha keçmiş, işğalçı qüvvələr irəliləmişdi. Mən müşahidə edirdim ki, ermənilər hər bir cığırı, hər bir izi bağlamışdılar. 1991-ci ilin payızından etibarən Xocalı blokadada qalmışdı. Sovet qoşunlarının ərazini tərk etməsi ilə işıq, istilik sistemi dayandırıldı. Şəhərlə əlaqə vasitəsi kimi sadəcə vertolyotdan istifadə edilirdi. Xocalıdan Azərbaycanın digər ərazilərinə helikopterlərlə sonuncu uçuş 13 fevral 1992-ci ildə həyata keçirildi. Bu müddətdə 300-dən çox mülki şəxs şəhərdən çıxarıldı. Xankəndi ilə Əsgəranı birləşdirən Ağdama gedən yolun Xocalıdan keçməsi onun əhəmiyyətini artırırdı. Bölgənin yeganə hava limanı da burada yerləşirdi. Erməni tərəfi fevralın əvvəllərində azərbaycanlıların yaşadığı Malıbəyli, Qaradağlı və Ağdaban kəndlərini işğal etmişdi. Ən az 99 dinç sakin öldürülüb, 140 nəfər yaralanmışdı. Xocalı əhalisi bu dövrdə hadisələrdən ancaq generatorlarla işləyən radiolar vasitəsilə xəbər tuturdu. Qaldı yerə Xocalıya, Xocalıda çox əziyyətlər çəkdi. Çox nə yol vardı, nə göylə hava yol var idi, nə yerlə var idi. Çox çəkdi, nə işıq var idi, nə qaz var idi. Xocalıya hücumu erməni general Arkadi Tirtadivosyan planlaşdırdı. O əməliyyatı 3 həftə ərzində hazırlamışdı. 1992-ci il fevralın 25-də erməni silahlı birləşmələri tərəfindən Xocalıya hücum başladı. Uşaqlarla deyib çağırırdı. Uşaq deyirdi, ana buradayam, amba, ana, bala, bir-birə, heç kimi, heç kimi görə bilmirdi. Xocalıya hücum zamanı şəhərdə 2-4 min arası əhali vardı. Qarabağ müharibəsində ilk dəfə olaraq erməni dəstələri zirehli texnikalardan istifadə edirdilər. Hücumun əsas istiqaməti Xocalı aeroport ərazisinə yönəldiyi üçün ən şiddətli vuruşmalar burada başladı. Özü seçirdilər, yaşlıya gülləliyirdilər, cavanların hamısını apardı, oğlan da olsa, qız da olsa, 13 yaşında, 12 yaşında cavan qız, oğlan apardılar. Amma yaşlıları ancaq yerində gülləliyirdi. Fevralın 26-sında səhərə yaxın müqavimət qırıldı. Silahlılar şəhərə daxil oldular. Əhalinin əksəriyyəti Xocalıdan ayrıldı. Təxminən 200-300 nəfər evlərində və zirzəmilərində gizləndi. Şəhərdən çıxanlar atəşə məruz qaldı. Təşvişə düşən qrupun bir hissəsi səhv səmtə birbaşa erməni hərbi hissələrinin yerləşdiyi əraziyə yönəldi və burada öldürüldü. Bir hissəsi isə yolda don vurmadan həyatını itirdi. Keçid üçün dəhliz verilməsinə baxmayaraq, Xocalılar yenə atəşə tutuldu. Mən bu günə kimi yadımda düşüb, mən Ağdam Şəhidlər Xiyabanında şəhidi dəfn eləyəndə, mən qəbr üstündə durmurum, yəni ki, dedim ki, heç kimi mən istəmələm ki, heç bir Azərbaycan övladının övladı o günləri yaşasın. Xocalı qətliamını törətməkdə məqsəd Azərbaycan tərəfdə düşmənlə bağlı qorxu və vahimə mühiti yaratmaq idi və yaratdı. Bu mühiti dəyişmək, Ermənistan ordusunun özləri haqqında uydurduğu yenilməz əsgər mifini qırmaq üçün Azərbaycan ordusuna cəmi 44 gün kifayət etdi. Ayşəm Rüstəmova, Namiq Hüseynov, ASTV Xəbər. Erməni millətçiliyinin tarixdən silinməyən qara ləkəsi olan Xocalı soyqırımı haqqında danışanda hər dəfə sarsılmışıq. Növbətə sürətimizin qəhrəmanları o dəhşətli gecənin ən balaca şahidləri, o gecə hər iki valideynlərini itirən Xocalılardır. Əməkdaşımız Firuzə Nadirin reportajını izləyək. Onlar 25 nəfərdir. Eyni yaddaş, eyni dərd birləşdirir onları. O dəhşətli gecə qapqara ləkə kimi qalıb ürəklərində. O amansız gerçəklər əbədi hopub yaddaşlarına. Xocalı soyqırımında hər iki valideynini itirən, özləri təsadüfən sağ qalan, müsibətlərdən keçən 25 nəfər. Onların həyat hekayətləri erməni cinayətlərini təsdiq eləyən
daşdan keçən sübutlardır. İndi o 25 nəfərdən cəmi ikisinin, iki bacının, Xatirə və Kübra Orucuvaların Xocalı hekayətini dinləyəcək. Dinləmək çətindir. 30 il keçsə belə, xatırlamaq, danışmaq isə iki qat çətindir. Mən həmişə deyirəm ki, cəhənnəmi görüb gələn adamam mən. Xocalı mənim həqiqətən cəhənnəmimdir. Ölmüş anasını düşünəməz ki, donmuş uşaq o uşaq mənəm. Həmən 25-26-sına keçən gecə, anam şəhid olan zaman mənim 2 yaşım var idi. Xocalının xoşbəxt ailə tabloları yalnız 30 il əvvəlin bu foto şəkillərində qalıb. Bu şəkildə Telman Orucovun xoşbəxt ailəsi əbədiləşib. Yoldaşı İradə, övladları Xatirə, Xəyalə, Anar. Birdən qardaşıma, bacımı pis mənada yox, belə həsəd aparıram ki, ən azından üzlərin xatırlayırlar. Ən azından bir şəkilləri var. Amma mənim valideynlərimdən heç bir şəkilim də yoxdur. Heç xatırlamıram ki, onların sifətləri necə olub, onlar məni necə seviblər, necə əzizləyiblər. Xocalı soyqırımının müsibətini yaşayan təkcə Kübra deyil. Həmin gecə erməni cəlladları 63 uşağı qəddarlıqla öldürüb, 25 uşağı hər iki valideynindən, 130 uşağı isə birindən məhrum edib. Çıxmamışdan qabaq, anam gətdi biz evə, yazdı ki, məsələn, Orucovanar Telman oğlu qoydu, ağlaya-ağlaya cibimizə qoyur. El evdən çıxdıq, gəldik Qarqarçayın istiqamətinə gedir, gedə bilmirdi atam da. Demə, ayaqları donub, bizə demir. Atam daima verdi bizi, dedi ki, sən apar, Allah verdi, mən gec gələm, gələ bilmirəm. Bacım Xəyalə, atamın kürəyini şəllənmişdi. Kübranı da anam bağlamışdı kürəyini. Çox getməmişdik də, aralanmamışdıq. Kimsə qonşularımızdan çıxırdı ki, Telmanı vurdular. Telman vurdular, deyəndə anam bizi boşladı. Qayıtlar xiyar, arxaya qayıdırdı, anam da vurdular. Xatirə ilə Kübra amansız tarixin yaratdığı real obrazlardır. Xocalının canlı şəhidləridir, bugün danışan şahidləridir. 30 il əvvəl dinç və gözəl torpağımıza müharibə gətirənlərin və onların havadarlarının isə ən böyük ittihamıdır. 2 yaşında uşaq nə istəyərmiş? Elə bilmişəm, anam yatıb, anamın xələtin arasına sıf girib qoyununa. Döşünəm, belə orada donmuşam. Sonra mənə ağlama gətirib, meçidə gətirən zaman elə bildilər ki, orada da elə mən də ölmüşəm. İstəyirlər ki, mən də elə anamla bərabər dəfin eləyələr. Amma Ağdamda misistra varmış, o baxıb ki, az da olsa, sünni də olsa nəfəsim var. O, məni yaxınlarımın əlindən alıb, aparıb, özü saxlayıb. O, 25 nəfər Azərbaycan dövlətinin qayğısı ilə böyüdü. Təhsil aldı, ev eşi, ailə, oğul uşaq sahibi oldu. Vətən müharibəsindəki qələbə isə onların ürəyinə saplanan tikanı çıxartdı. Qisasımız alındı, Xocalının qisası alındı. Bugün artıq onlar da şahidi olduqları Xocalı soyqırımının qurbanlarının, əzizlərinin xatirəsini qalib ölkənin vətəndaşları kimi başı uca inamla yad edir. Çünki Azərbaycan əskəri Xocalının da qisasını aldı. Firuzə Nadir, Lalə Məmmədova, ASTV Xəbər. Onlara qəhrəman pilotlar da deyirlər. Gülləbaran altında Xocalıya iki dəfə uçuş edərək soyqırımı qurbanlarının düzənliyə səpələnmiş cəsədlərini daşıyıblar. Pilotlar 30 il ürəklərində saxladıqları qisas hissini əməkdaşımız Jalə Əskərova ilə bölüşüblər. Düzənlik cəsədlərlə dolu idi. Hava mühafizəsinə baxmayaraq ermənilərin güclü atəşi altında kiminin ölüsünü, kimini isə sağ ikən olmazın əzabı görmüş dirisini daşımaq canlı qurban verməkdən daha dəhşət idi. Amma pilotlarımız bu missiyanı yerinə yetirməyi bacardılar. Otuz il əvvəl Zavrat aerodromundan Xocalıya dinc insanlarımızı xilas etməyə yollandılar. Tarixə sarı vertolyot kimi düşən helikopterdə olan pilot heyəti Xocalı yaxınlığında Əsgəran dərəsinə iniş edəndə artıq gec idi. Xeyli sayda insan vəhşicəsinə qətlə yetirilmiş, insanların donmuş cəsədləri qalmışdı. O qədər meyit vardı orada. Biz elə bildik ki, orada tədbir gedir, nə gedir. Amma oturandan sonra biz gördük ki, bu hamısı qətlə yetirilmiş insanlardır. Və orada həmən günü erməni tərəfdən, ermənilər tərəfdən biz atəşə məruz qaldıq. İnsanlar ətrafda donmuş halda səpələnmişdilər. Biz eniş edəndə ermənilər atəş açırdılar. Helikopter tarazlığını itirmişdi, amma eniş edə bildik. Xüsusi təyinatlılar donmuş meyitləri daşımağa başladılar. Bir donmuş az yaşlı qızı da mən yerdən qaldırdım.
Üzü əzilmiş şəkildə idi. Bütün bədəni qan içində idi. 3-4 yaşlı qız idi. Bir qoca kişi də var idi. Elə donmuşdu ki, onu qaldırmaq mümkün olmurdu. Üzü üstə çevirib, çətinliklə götürə bildik. Pilotların qətliamı törədən erməni faşistlərinə qisas hissi getdikcə güclənirdi. Amma qarşılarında duran missiya heç olmaya qətlə yetirənlərin meydini daşıyaraq sahiblərinə təhvil vermək idi. Qisas hissi əmələ gəlir ki, necə olur ki, bir belə insan məhv olur, heç nə eləyə bilmirik. Buna baxmayaraq biz işimizi saxlamadıq, biz işimizi gördük, müəyyən insanları, meyitləri də, belə deyək də, şəhid olanları təxliyə elədik. Uçuşların mümkünsüzlüyü 30 il davam etdi. Düz 30 ildən sonra isə Azərbaycanın qəhrəman oğulları, hava şahinləri Xocalının qisasını döyüş meydanında aldı. İkinci Qarabağ müharibəsində ermənilər məhz havadan hücumla darmadağın edildi. Və yəqin ki, heç də təsadüfi deyil ki, siyasi müstəvidə qələbəmizin nümayişi də məhz beynəlxalq hava limanının istifadəyə verilməsi oldu. Çünki o dövrdə Xocalı aeroportu Qarabağın yeganə hava limanı idi. Ermənilərin Xocalını işğal etməsində də hava nəqliyyatının bloklanması əsas məqsədlərdən idi. Xocalı 1991-ci ilin oktyabr ayından blokadada idi. Şəhərə gedən bütün avtomobil yolları bağlanmış, yeganə vertolyot yolu qalmışdı. Elə Ermənistan silahlı dəstələrinin əsas məqsədi də Xocalı plastarmını məhv etmək, bu məntəqədən keçən Əskəran Xankəndi yolunu boşaltmaq, aeroportu ələ keçirməkdən ibarət idi. İndi Qarabağda hava limanları bütün strateji maraqlarımızı təmin edir. Zəfərimizdən 8 ay sonra Füzuli Beynəlxalq Hava Limanı istifadəyə verildi, daha ikisi isə inşa olunur. Bununla da Azərbaycan xalqının sarsılmış mənəvi ruhu Qarabağın quruculuğu ilə eyni vaxtda bərpa edilir. Qanımız yerdə qalmadı. Qoy onlar bilsinlər ki, Azərbaycan xalqı nəyə qadirdi. O vaxt deyirdilər ki, Azərbaycan xalqına əl vurmayın. Onlar yatmış bir şirdi, şiri oyatmayın. Təhsilə olsun ki, şiri oyatdılar, şir də şir kimi öz qisasımızı aldıq. Bizim şəhidlərin qanı yerdə qalmadı. Qarabağ, eta Azərbaycan. Jalə Əsgərova, Elçin Tağıyev, ASTV Xəbər. Dünyanın diqqət mərkəzində olan Ukrayna ilə davam edirik. Bu ölkədə vəziyyət gərgin olaraq qalır. Döyüşlər şiddətləndikcə müharibə qurbanlarının sayı da artır. Ötən gecə paytaxt Kiyev şiddətli döyüşlərə səhnə olub, raket atəşini tutulub. Əməkdaşımız Amal Alışarlı toqquşmanın qeydə alındığı ərazidən xəbər verir. Ukrayna daha bir günə şiddətli silahlı toqquşmalar və partlayış səsləri ilə oyanıb. Kiyevə atılan raketlərdən biri çox mərtəbəli yaşayış binasına tuş gəlib. Gecə ərzində qeydə alınan döyüşlərdə onlarla insan xəsarət alıb. Kiyev uğrunda gedən döyüşlər şiddətləndikcə, şübhəsiz şəhərin infrastrukturu da zərər görür. Hazırda durduğumuz prospekt Qələbə prospekti paytaxtın şimal girişindən mərkəzi rayonlara qədər uzanan böyük bir prospektdir. Durduğumuz nöqtə isə dünən gecə saatlarında Rusiya hərbi birləşmələrinin Ukrayna milli ordusu ilə toqquşduğu nöqtədir. Məhz bu prospekt üzərindən Rusiya hərbi birləşmələri paytaxtda girişi təmin etmək istədilər. Cəhd uğursuz alındı. Mənzərə isə göz qabağındadır. Vurulan texnika, dağıdılan zirehli maşınlar Rusiya ordusuna məxsus texnika və zirehli maşınlardır. Ölənlər və yaralananlar haqqında konkret bilgilər hələ ki yoxdur, ancaq onların çox olduğu döyüşlərin şiddətindən bəllidir. Vəziyyət hər nə qədər çətin olsa da, ölkəmizin Ukraynadakı səfirliyi fəaliyyətini davam etdirir. Bütün diaspor təşkilatları ilə əlaqə saxlayırıq. Bizim Xarkovda da fəxri konsulluğumuz var. Biz MİD-lə, Xarici İşlər Naziri ilə əlaqə saxlayırıq. Anbaan. Biz hamımız iş başındayıq. Biz heç yana getmədik. Bilirsiniz, ən çətin vaxtda biz burada qalmağa qərara gəldik. Nümayəndəlik tək sığınacaq kimi işləmir. İnformasiya sahəsində də, dezinformasiya sahəsində, dezinformasiyaları yayanlara qarşı da iş görür. Ukrayna Səhiyyə Nazirliyinin məlumata görə, müharibə başlayandan aralarında mülki şəxslər və az yaşlılar da olmaqla 200-ədək insan həlak olub, mindən çox adam yaralanıb.
Prezident Volodymyr Zelenski paytaxt Kiyevlə yanaşı əsas şəhərlərin Ukrayna ordusunun nəzarətində olduğunu açıqlayıb. Təhlükəsizlik tədbiri çərçivəsində Kiyevdə saat 17-dən səhər saat 8-ədək komendant saatı elan olunub. Bu vəziyyət fevralın 28-nə də davam edəcək. Amal Alışarlı, Tural Orucov, Azərbaycan Televiziyasının Şərqi Avropa Bürosu, Kiyev, Ukrayna, ASTV Xəbər. İndi biz Ukraynanın paytaxtı Kiyevə bağlanırıq. Bizimlə birbaşa bağlantıda əməkdaşımız Amal Alışarlıdır. Salam Amal, bu dəqiqələrdə vəziyyət necədir? Ən son məlumatları sizdən eşitmək istəyirik. Axşamınız xeyir Dilarə xanım. Kiyevdəyik. Ukrayna-Rusiya müharibəsi 3-cü gününü başa vurur. Bugün də Azov və Qaradəniz sahillərində şərqdən və şimaldan müxtəlif vilayətlərdə döyüşlərlə yadda qaldı. Cənubda Xerson vilayətindəki qarşıdurma xüsusilə qeyd edilməlidir. Ancaq yenə də dünyanın diqqəti Kiyev vilayətinin ətrafında cərəyan edən hərbi proseslərdə oldu. Səhərin ilk saatlarından paytaxt yenə də artilleriya zərbələrinə məruz qaldı. Gün ərzində iki dəfə Rusiya hərbi birləşmələri paytaxtın içərisinə daxil olmağa cəhd etdilər, ancaq hər iki cəhd uğursuzluqla nəticələndi. Artilleri atışları bu dəqiqələrdə də davam edir. Bugünün özəlliklərindən biri də ondan ibarətdir ki, paytaxtın Julyanı rayonundakı yaşayış binalarından birinə raket zərbəsi endirilməsi ilə dövlət yeni qərar aldı və artıq qarşı tərəfin mülki obyektləri, mülki şəxsləri ayırmadığını, hədəf seçmədiyini bəyan etdi. İnsanların özlərini müdafiə məqsədi ilə Kiyev sakinlərinə silahlar paylanır paytaxtda. Əslində Ukrayna yenə də bugün də üç istiqamətdə həm hərbi, həm də kiber hücumlarla qarşı qarşıyadır, ancaq müqavimət davam edir. Buradayıq, hadisələrin sonrakı gedişatını izləyəcəyik, paylaşacaq. Hələ ki, Dilarə xanım, informasiyalar bundan ibarətdir. Təşəkkür edirəm. Bir daha xatırladıram ki, Ukraynanın paytaxtı Kiyevdən əməkdaşımız Amal Alışarlının vəziyyətlə bağlı son məlumatı idi. Bu saata bu qədər. Hadisələrin gedişatını ASTV Xəbərlə izləməkdə davam edin. Efirimizi isə jurnalist araşdırması Yunis Orucovun təqdimatında veriliş davam edəcək. Sağ olun, görüşənədək.